Tovuz Aşıq məktəbinin ən görkəmli nümayəndəsi 1858-ci ildə anadan olmuş Aşıq Hüseyn Bozarqanlı olmuşdur. Aşıq Hüseyn Bozarqanlı çox görkəmli bir sənətkar olmuşdur. Onun çoxlu şagirdləri olmuşdur. Onun şagirdləri də özü kimi Aşıq Nəcəf kimi, Aşıq Nəcəf Əlimərdanlı, Aşıq Qədir, Koral Əkbər, Öysüzlü Səməd, belə nəhəng şair Vəli, Bozarqanlı şair Vəli, Aşıq Mirzə Bayramov kimi görkəmli sənətkarlar onun yanında aşıq sənətinin sirlərini öyrənmiş, özləri də çox yüksək səviyyəyə qalmışlar. Aşıq Hüseyn Bozarqanlının başçılığı altında onun şagirdləri ilə birlikdə Tovuz Aşıq Məktəbi formalaşmışdır. Tovuz Aşıq Məktəbinin yetirmələrindən Aşıq Hüseyn Bozarqanlının özü, onun şagirdi Aşıq Nəcəf Əlimərdanlı, sonda Aşıq Mirzə Bayramov, bir də onun vaxtında yaşamış Aşıq Əsəd Rızayev, bunlar bir vaxtda SSR Yazıçılar Birliyinin üzvü olmuşlar.